Prezident İlham Əliyev Fərid Əhmədovun Azərbaycan Respublikası Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini təyin edilməsi haqqında sərəncamı imzalayıb. Fərid Turaboğlu Əhmədov Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini təyin edilsin. Sərəncam imzalandığı gündən qüvvəyə minir. Prezident İlham Əliyev həmçinin Samir Məmmədovun Azərbaycan Respublikası Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərancamə əsasən Samir Qaçayoğlu Məmmədov Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini təyin edilib. Prezident İlham Əliyevin digər sərancamı ilə Cavid Qurbanov Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilib. Prezidentin imzaladığı digər sərancamla Cavid Qurbanov Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini təyin edilib.